Ermənistanın mina xəritələrini verməməsi Azərbaycanın hərbi və mülki əhalisinin həyatının təhlükə altına düşməsi ilə nəticələnir. Ekspertlər də bildirirlər ki, onlar hara gəldi mina basdırdıqlarına görə ərazilər təhlükə saçır. Bir neçə gün bundan əvvəl iki nəfər jurnalistin və bir nəfər icra nümayəndəsinin Kəlbəcərdə xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək şəhid olması, daha 4 nəfərin isə yaralanması bunun sübutudur. Kəlbəcərin relyefinə yaxından bələd olan videobloger Hikmət Əskərov bildirdi ki, ərazilərdə mina təhlükəsi mövcuddur, amma onun dəqiq yerini mütəxəssislərdən başqa heç kim müəyyən edə bilməz. Oralarda minaların basdırılması bir pərakəndə şəkildə olmuş bir şeydir. Belə deyək, hərbi cəhətdən bu bir qayda ilə olur, onun bir xəritəsi olur ki, filan yerə, filan yerə basdırılır. Burada pərakəndə səpələnmiş yəni minalı bir ərazidir. O baxımdan bizim bu həmkarlarımızın Allah rəhmət eləsin hər üç şəhidimizə. Onların başına gələn hadisə də, yəni bax bu bunun nəticəsidir ki, baxırsınız görüntülərdə də var ki, bəzi məsəl üçün sosial şəbəkədə yazır ki, orada görsənir ki, bu mina bastı. O deyil. Ona qədər məsafədə o cür belə deyək də çuxurlar çoxdur. Ona qədər bu hadisəyə qədər bir neçə hadisələr olub. Füzulidə, Ağdamda olub. Mülki şəxslər məsəl üçün alternativ yollar tapıb öz yerlərini görmək istəyirlər və belə nəticələr olur da. Mən sadəcə olaraq yəni oranı görmək istəyən, mən anlayıram, başa düşürəm, getmək istəyən insanlara yəni bu hadisələri görsünlər. Bundan bir örnək götürsünlər. Yəni hansısa bir variantlar axtarmasınlar ora getməyə. Həqiqətən çox çətin bir şərait. O vaxta qədər ki icazə veriləcək rəsmi şəkildə, o vaxta qədər getməyi biraz unutsunlar. Bu mina təhlükəsi mərmi deyil ki, ondan qaçaq, güllə deyil ki, qaçıb yayınıb bir yerdə gizlənək. Bu bundan qurtarmaq, yəni bundan qaçmaq, sağ qalmaq şansı sıfıra bərabərdir. Ekspertlər isə hesab edirlər ki, bunun qarşısının alınması üçün konkret addımlar atılmasa, Ermənistanın diversant qruplaşması mina terrorunu davam etdirəcək. Ermənistan qoşunları, Ermənistan Azərbaycan ərazilərində ağla gələn və gəlməyən hər bir yeri minalayır. Minalanmış ərazilərin xəritələrinin verilməsi texniki məsələ idi, amma bizim mənfur qonşularımız bunu siyasi məsələyə çöndərdilər. Siz minaların qadağan olunması ilə bağlı, işlədilməsi ilə, istifadəsi ilə bağlı müəyyən beynəlxalq hüquqi sənədlər var və bu BMT konvensiyalarıdır. Döyüş əməliyyatları dayanandan sonra, müharibə qurtarandan sonra tərəflər bir-birinə minalanmış ərazilərin, minaların və mina tələlər barədə məlumatları təqdim etməlidirlər. Yeri gəlmişkən, mina xəritələri ilə bağlı erməni hərbiçinin Twitterdə yayımlanan videoda açıqlaması sensasiya yaradıb. Belə ki, polkovnik Koryun Qumasyan cəsarətlə, vicdan əzabı çəkmədən işğaldan azad olunan Azərbaycan ərazilərində hərbi cinayətlər törətdiyini etiraf edib. Mənim kontingentim və mən Laçın və Kəlbəcər yaxınlığına 17 yük maşını mina basdırdıq. Mina olduğuna görə bu ərazilərdə heç nə edə bilməyəcəklər. Hərbi əsirlərimizi qaytarın və mən sizi mina xəritəsi ilə təmin edəcəm, deyə bildirib. Onun bu açıqlaması isə bir daha erməni hərbiçilərinin terrorçuluq siyasəti yürütdüyünü sübut edir.